Hafta sonları tetbik edilen sertleştirilmiş karantina rejimi aylık karantina rejimi ile əvəz edilebilir. Biqaz haber verir ki, bunu Xəzər Xəbərə müsahibəsində Səhiyyə Nazirliyinin İctimai Səhiyyə ve İslahatlar Mərkəzinin şöbə müdürü Nabil Seydov deyib. Onun sözlerine göre hazırki vəziyyətdə vətəndaşlar karantin qaydalarına ciddi əməl etməsələr, kısa müddətdə gündəlik yoluxma rəqəmləri 600-700'e yüksələcək. Yoluxma sayının daha da artacağı təqdirdə uzun müddətli sertleştirmeye keçid kaçılmaz olacak. Ama qurum rəsmisi hesab edir ki, həftənin 2 günü ciddi karantin rejiminin tətbiqi ve hərəkətin tam məhdudlaşdırılması indiki vəziyyət üçün qənaət edici metoddur. Bu metod yoluxma hallarını stabilləşdirməyə ve kəskin artımın karşısını almağa hesablanıb. Nabil Seydov bildirib ki, hazırda sertleştirilmiş karantin günlerinin sayının uzadılmasına ihtiyaç olmasa da, gelecekte Türkiye tecrübesinden yararlanmak istisna edilmir. Qeyd edək ki, Türkiye'de 65 yaşlı vatandaşların ve yaşı 18'den aşağı olan şəxslərin evden çölə çıxmalarına müəyyən müddət ərzində məhdudiyyətlər qoyulmuşdu.